Doktor, bir də bu yuxusuzluqla bağlı çox insanlarımız əziyyət çəkirlər. Təbii sularla müalicə edirsiniz? Eləyirik Samir bəy. Yuxusuzluq insanın Allaha verdiyi ən böyük, ən qiymətli nemət yuxudur. Yuxu yatanda axşam saat 10-dan 2-yə qədər yapan o alimləri tapdılar ki, yatırsansa melatonin hormonu ifraz olunur, xoşbəxtlik hormonu. 2-dən 5-ə də orta yuxudur, 5-dən sonra heç yatmır. Mənim yanıma gələn xəstələrin hamısı da 2-dən sonra yatıram. Gecə 2-dən sonra. Gecə 2-dən səhər 12-yə kimi yatıram. Deyirəm o yuxudan... Ona görə də xoşbəxt ola bilməyir. Bəli, deyirəm o yuxudan sənə heç bir xeyri yoxdur. Çünki sən, Samir doktor demişsin, xoşbəxtlik yuxusundan dadmadın. Və sonra da nə olur? Deyir, yaddaşım pozuldu, qapını bağlayıram, bir də bilmirəm, bağladım, bağlamadım, bir də qaydıram. Bir adı 3 dəfə soruşurum. Əsəbim pozuldu, yuxulayıram, bir elə yatmışam, güya 2-dən 12-dən yatıb, yenə yuxu mənə aparır. Deyirəm, sən axı keyfiyyətli yuxudan yatmadın. Melatonin hormonu ifraz olunmadı. Onun üçün nə etmək lazımdır? Onun üçün mütləq mənada axşam saat 7-dən sonra yemək olmaz. 1. Çay içmək olmaz. 2. 7-dən sonra. 7-dən sonra. Çünki sən o içdiyin kafein oyadır yenə də daxil olan kimi... Çay adam yorğunluğunu çıxardır axşam deyil. Müvəqqəti. Yuxun qaçırdır da. Yorğunluğunu çıxardır, yuxun qaçırdır. Onu şairlər eləyir onu. Gecə tünd çay içirlər. Ya kofe içirlər, yazırlar səhərən kimi, mənim təbim gecə gəlir. Bizə o lazımdır, bizə lazım ki, yataq. Sən onu qəbul edən kimi yenə də eyni mexanizm işə düşür. İnsulinin daxil olan şəkəri neytrallaşdırmaq üçün insulin işə artır. Nəticədə kortizol hormonu artır və bütün orqanlar fəaliyyətə başlayır. Sənin yuxun qaçır, yata bilmirsən. Deyirsən, mən niyə yata bilmirəm? Günahkar özünsən. Gecə meyvə yemək olmaz. Gecə dediyim kimi o rəhli çayları, qara çay içmək olmaz, kofe içmək olmaz. Həcmi üzrəm, qatıq yeyirləri gecə olar. Qatıq olar. Axşam 12-də yox da, saat 8-də, 9-da yatmamışdan 1-2 saat qabaq qatıq. Süd necə? Süd məsələn? Yox, süd yox. Gözəl, bilmirik çox şey. Süd turşu məhsulları ola qatıq qocalıq cürələrinin qarşısını alır. Qarşısını alır. Hər gün əslində bir stəkan qatıq. Bəli. Yatmamışdan qabaq yeyib yatmalısan. Şəkər xəstələrdə əlavə olaraq Ocalmırsan. qatığa bir çay qaşığı darçın tozu qatırlar, şəkəri. Mən sarı köydə qatıb içirdim. Sarı köy çox gözəl effekt verir. Mən də qatıb içirəm. Bundan başqa da qurbağa. Qurbağanı boğaza bağlayan kimi yuxu aparır.